Gəncədə 44 günlük vətən müharibəsi şəhidi Seyidzadə Mirhüseyn adına verilən küçənin açılışı olub. Açılış mərasimində şəhidin ailə üzvləri, yaxınları, döyüş yoldaşları, Gəncə şəhər icra hakimiyyətinin muavini Adil Tağıyev, Yeni Azərbaycan Partiyasının Gəncə təşkilatının sədri Ramil Orucov və şəhər ictimaiyyəti iştirak edib. Tədbirdə çıxış edənlər şəhidin vətən müharibəsində göstərdiyi igidlikdən danışıblar. Bildirilib ki, 3 ildən artıq müddətdə hərbi xidmət yolu keçən Mirhüseyn vətən müharibəsi dövründə yoldaşları ilə birgə 14 gün boyunca düşmənə ağır zərbələr endirib. Şəhidimiz Füzuli və Cəbrayıl uğrunda gedən döyüşlərdə misilsiz qəhrəmanlıq göstərib. O, Cəbrayıl rayonunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Mən evladımla çox fəxr edirəm. Hələ bizim bugün fəxrli günümüzdür. Həm də ki, belə kədərli günümüzdür. Fəxr edirəm ki, mənim evladıma bugün həmən qucağı verilibdir, əbədiləşibdir. Çox sağ olsunlar. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamlarına əsasən Seyidzadə Mirhüseyn Mir Yunis oğlu ölümündən sonra vətənə xidmətə görə ordeni, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə və Laçının azad olunmasına görə medalları ilə təltif edilib.